Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Əməkdar mədəniyyət işçisi Leyla Quliyeva müğənni bəstəkar Murad Arifin konsertində axşam az obyektinə tuş gəlib. Referans az axşam azı istinadən bildirir ki, aparıcı gecəyə rejissor həyat yoldaşı Abbas Quliyevlə birlikdə qatılıb. Qeyd edək ki, Abbas və Leyla cütlüyünün bir qız, bir oğul övladı var.